şu dünyaya bir tür sığamadım gitti. Kimse veremez sorularımın cevabını. Kadınlar, kadınlar. Ah analar, analar. Analar. Rayla xanım, hoş geldiniz. Çok sağ olun Zahir müəllim. Necəsiz? Sağ olun, Allah köməyiniz olsun. Bugün elə bir ki, ötən dəfə buradan gedəndə məğlub kimi getmişdim, bugün qalib kimi qayıtmışsan. Elə bir təəssüratdır yoxsa? Allahıma çox şükürlər olsun. Mən çox razıyam Allahımdan. Yəni ki, arzuma çatdım. Nəhayət ki, mən arzuma çatmışam, bəli. Yəni ki, mən bilirdim, bunun bu sonu olmayacağını çox gözəl bilirdim Zahir müəllim. Mən burada 10 milyonun qarşısında mən söz verdim ki, mən qalib kimi qayıdacağım bu studiyaya. Yəni ki, burada bəzi ağzı göyçəklər, ağızlarına gələni, qıraqdan baxanda başqa insanın evladı üçün hər şey demək olar. Yəni ki, başqa insan üçün hər cürə fikir söyləmək olar. Amma ki, hərəsi bir söz dedi ki, bir oğlu var, getsin o bunun başını bıraxsın, getsin o birisi oğluna toy eləsin, o birisiylə yoluna davam eləsin. Xeyr, insanın 2 dənə də mənim üçün azdır. Mənim 10 dənə də evladım olsun. Onu da mənim üçün eynidir. Çünki barmağımın birini kəsəndə insanın qəlbi ağrıyır. Necə ola bilərdi ki, mənim uşağım elə bir qadınla yaşaya bilərdi sonuna qədər? Həyatı boyu heç bir valideyn ona razı ola bilməz. Həyatı boyu. Və mən də razı deyiləm. Mən indi isə mənim evladım boynu pükük qalmasını istəmirəm, Zahir müəllim. Mən evladımın evladını istəyirəm. Uşağı istəyirsiniz? Bəli, mən evladımın evladını istəyirəm. 5 aydır mənim evladımdan qaçıb gizlənib, gündə bir maşında gəzir, gündə TikTokda bir dənə kişinin maşından TikTok çəkib paylaşır. Və istəmirəm mənim uşağım, mənim evladımın evladı kiminsə maşınlarında gəlsin. 2 dənə uşağı atıb Ümid uşaq evinə, 2 dənə uşağı. O birisi birinci ailədən olacaq. Bəli, 5 aydır o uşaq var. Orada 3 uşaq var idi. Hə, 2 uşaq var idi. 2 uşağı atıb, 2 dənə uşağı atıb uşaq evinə. O uşaqları gətirirdi. Yadınızdadır mı ki, xatırlayırsınızsa, mən dedim ki, Ramin özündən uzaqlaşdırmaq üçün o uşaqları gətirdi ki, Ramin ondan bessin, yorulsun, əl çəksin. Ya da ki, o uşaqları bəlkə saxlaya bilmədi Ramin. Yəni ki, onun maddi cəhətdən düşündü, gətirdi o uşaqları. Gördü ki, Ramin ondan əl çəkmir. Ramin yəni ki, yenə saxlaya bilir onların kirayəsini, yeməyini, içməyini, hər şeyini. Bu dəfə uşaqların üçün də götürdü, evdən qaçdı. Evdən qaçdı. Və onu da o vaxt... O sizə gəlmişdi yoxsa? Onu da o vaxt elədi. Yox, verişdən sonra mən onu qapıma bıraxmaram. Onu da o vaxt elədi, Zahir müəllim. O məqsədinə çatdı. Yadınızdadır mı ki, mən keçənliydi, ya qabaqkiliydi bu verilişə çıxanda mən demişdim ki, onu bu dəqiqə studiyaya gəlib bir nəfər ona bir otaqlı evdə versə, o Ramindən həmin dəqiqə uzaqlaşacaqdı. Bu sözü mən demişdim, yadınızdadır mı, xatırlayırsınız mı? Bəli. O Ramini sevmirdi, Ramindən istifadə eləyirdi. Bax, həmin an, o vaxt onlar ayrıldı ki, Ramin ona bir otaqlı ev aldı, evin əşyalarını aldı. Ev aldı? Bəli, bəli. Özdə elə bir adamdan alıb ki,
vəzifəli bir adamdır o adam. Yani polis bir adamdan alıb, şahidlarımız da var, Ramin alıbdır, o pulu da Ramin ödəyibdir, yerdə, müəyyən məbləğini ödəyib, yerdə qalanını da hissə-hissə ödəyibdir, hissə-hissə ödəyibdir. Və o moment, o anda o Ramindən uzaqla, Ramini özündən uzaqlaşdırdı ki, o pul tamam, o kredit ödəndi, bitdi, evin əşyaları alındı, bitdi və uşağın üçünü də götürdü, qaçdı, evdən qaçdı. Bu ev nəyə görə alınmalıydı ki, o qaçsın? Niyə onu eləsin ki? Mənim məntiq başa düşmür. O məqsədinə çatdı Zaur müəllim. Ev istəyirdi o, evini aldırdı. Bəs niyə evdən getdi? Ramin, uşağı gətirdi ki, Ramin onu bacarmasın o uşaqların üçünü saxlamağa. Və gördü ki, Ramin yenə ondan əl çəkmir. O düşündü ki, evi Raminin əlindən alar. Ramin onsuz da almışdı. Ramin evi. Ramin onun adını almışdı. Bəli, onsuz da alıb. Ramin o qədər safdı ki, evi gör kimin adına alır. Günayın adını almışsan. Bəli. Bəli. Mikrofon var Rami. Bəli. İndi ev onundur artıq. Bəli, bəli, günahın adına. Gecə saat 4-də Ramin bölmədən mənə zəng elədi ki, mama mən falan nömrəli bölmədəyəm. Gecə saat 4-də polisləri töküb həyətə. Bir həftə bir həftədə 3 uşaqla qaçıb gedib, bir həftə 3 uşaqla. Bir həftə harda qalıb, harda gecəliyib, kimin yanında qalıb, 3 uşaq nə yiyib, bir həftə Ramin onu axtarıb və Ramin bizə heç bu barədə heç bir məlumat verməyib. Mən o vaxt məlumatım oldu ki, mən bölmədə getdim, mən bunları bildim. Gecə saat 4-də polislə gəlib ki, mənim evimə basqın eləyiblər. Ramin mənim evimdən çıxmır. Mən də getdim rəisin yanına qədər çıxdım ki, ay müəllim, necə ola bilər? Mənim uşağım öz evində yatdığı yerdə necə mənim uşağımı gətirib bölməyə gətirə bilərsiniz siz də? Qayıtı dedi ki, sizin onunla, oğlunuzun onunla zaksı yoxdur. Nə olsun zaksı yoxdur? Zaksı yoxdur, bu adam 4 ildə onunla yaşayır. Ondan evladı var. Evladı var onunla. Və ona evladı. Amma yadınızda da siz deyirdiniz ki, DNT testi istəyirəm. Mən bilirəm ki, mən DNT də eləmişdiniz. Uşaq da Raminin uşağını göstərmişdi. Bəli. İndi isə uşağı TikTokda istifadə eləyir. Uşaqdan Raminə acıq verir. Nə bilim nəyə. Biz dedik Ramin. Bəs yaxşı, mənə maraqlıdır ki, Ramin, niyə bitdi hər şey? Mənim yadımdadır ki, o bitməli idi. O məqsədinə çatdı Zəhər müəllim. Onun arzusu ev idi, ay Zəhər müəllim. Axı mən burada o keçən dəfə mən bir il, iki il bundan qabaq gələndə o verilişdə mən sizə bu sözü demişdim axı. Demişdim ki, ona nə Ramin lazım deyil, nə Ramin kimlər lazım deyil. O sadəcə olaraq saf kişilərdən istifadə eləyib pul qazanıb ev almaq, şəhərdə kirayə qalmaqdan canını qurtarmaq istəyən bir xanımdır. Bir vaxtımız olanda hərdən TikToka girin, onun çıxdığı oyunları ha, nə oyunlar çıxır, bədənin hansı hissələrini çəkib TikTokda kişilərə nümayiş elətdirir, nə səviyyəsiz insandır, hansı səviyyələrə düşür. Bir saniyə, mən bilirəm ki, o TikTok tanımırdı. TikToku birinci tanıyıbdır Ramin. Ramin onunla bərabər öyrədi buna. Ramin onu hər şeyini bildirək, icazı olasın. Bir saniyə, aynə. Yəni, sən öyrətdin də, sən çəkirdin ondan videoları, sən paylaşırdın ondan bərabər. Hətta yadımdadır ki, sən bizə agresiv idin. Hətta yadımdadır ki, bir dəfə günahı bizə səs göndərdi ki, sizi belə eləyərəm, sizə elə eləyərəm, sizə belə... Sonra mənə dedim ki, Günay, bu sözü niyə dedin? Dedi ki, mənə Ramin öyrətdi ki, bu sözləri onlara de. Xeyr, xeyr, mən heç öyrətməm. Yəni, bu şeyləri biz... Çox belə, çox belə necə maskalanmış. Bir insan 4 il necə maskalana bilər ki, o kişiyə ev aldırsın, sonra kişini özündən uzaqlaşdırsın. Siz də qoymayacağım, o evdə yaşasın. Və gördü ki, evdən çıxarda bilmir Ramini, gecə saat 4-də polislə çıxartdı onu. Demək, indi sən o evə gedə bilirsən, biliyorsun? Açarı təhvil vermişəm, mənə bölmədə aldılar əlimin açarı. Lev səndir. Çünki qanunla ev onu... Bəli, bəli, yox, sadəcə... Evladı, o maşınlarda gəzməkdən canını qurtaracam. Mən istəmirəm, mənim evladının evladının burada akibəti... Burada işim danışa bilməz akibəti. Artıq əski. O bilsin, deyirəm o mi? Uşaqların akibəti kim olsun? Təhsildən yayınsın, tərbiyəsiz olsun küçələrdə, küçə tərbiyəsiz. Mən istəmirəm. Aydın konkret mən istəmirəm. Bu qədər qadınları aşağılamayaq. Qadın o qədər... Qadınları aşağılamır, əkla! Bir insan haqqında məlumatınız yoxdursa... Heç kimə haqq verilmir qadınları aşağılayaq. Ramin, Ramin. Heç kimə o haqq verilmir ki. Heç kimə haqq... O xərcləri siz vermişsiniz. Zahir müəllim, Zahir müəllim. Xərç eləyən söz veriləndə danışarsınız. Sizə söz verilmişsiniz. O bir sizə adında. Bax, qıcıq verməyin. Camaata qıcıq verirsiniz. Bu qədər qadın bunlara aşağılamayaq. Ramin. Maşında, bir maşında TikTok çəkən xanım. Ramin. Sakitləş. Zahir müəllim. Heç kim danışa bilməz artıq. Zahir müəllim. Zahir müəllim, söz verilməmiş, danışmasın. Xahiş eləyirəm. Mənim uşağımın əsəblərini pozub o birisi xanım. İndi də Ramin. İndi də gəlib studiyada onun bunun yerinə söz verilməmiş. Ramin, ən son hədd nə oldu ki, siz bu həddə çatdınız və ayrıldınız? Son hədd ayrılmayıblar.
Uşaqları götürüm. Yox, yox. Yəni ki, artıq hiss elədik. Bax, nə zaman? Bax, burada yadımdadır ki, ötən dəfə siz ananızla bura gələndə, anan nə qədər elədi? Biz bir yana olduq, anan bir yana oldu, dünya aləm bir yana oldu. Sən dedin ki, varsa da günaydır, balamdır. Bəli, və birinci belə dedin. Dedin ki, mən balamı atasız böyüdə bilmərəm. Bəli, bəli. Mən onun görəm. Yanında olacaq. İndi də hal-hazırda 5 aydır görmürəm. Harda yatıb, harda durur. Ay, mən yox, yox, mən nə demək istəyirəm? Bax, bu cürə bağlandığım bir insandan bu cürə nifrət eləməyinə səbəb nə oldu? Heç bir səbəb yox, polis tutub evindən səbəb. Çıxardım aparam. Ay, Zaur müəllim, yatdığı yerdə polis bir həftə... Demişəm, ey Zaur müəllim, o evi ona qismət eləməyəcəm. Prosta hələ tezdir. Təmkinli ol, Ramin, təmkinli ol. Təmkinli ol, səbirli ol. Deməli 5 aydadakı balanı görmür. Bəli, görmür. Amma indi burada 5 aydır ki bu xanım harda kirayə yaşayır? Kirayə yaşadığı evi hansı pulla ödəyir? İşləmir. Uşaqların üçünü də aparıb Ümid uşaq evinə qoymuşdu. Ramin bir aydan sonra yox, bizdən sonra aparıb qoymuşdu yenə Ümid evinə. Bəli, bəli, Ramin. Mən keçdim sonra gördüm. Bir dəfə görmüşəm. Polislə Ramin getdib, polis onu da aldım, 2 gün saxladım. Polis sənə dedi ki, gəl təhvil versən. 3 günlük almış. Uşağı 2-3 günlük götürmüş. Amma mən bilirəm ki, sən almısan və qaytarmısan da. Yəni götürmüsən. Çünki mən məcbur elədilər. Mən polis məcbur elədi səni tutacaq. Yəni əslində olmalıdır da, valideynlərin hər ikisində də uşaq qalmalıdır. Əslində bu gün günahı niyə göstərmir mənə maraqlıdır. Mənə də o maraqlıdır. Niyə görsətmir? Mən görmək istəyirəm. İndi hal-hazırda sizi narahat eləyən, yəni narahatçılığınıza səbəb olan bu hadisələri sizlə yaşayarkən də eləyirdim TikTok-du və ya da başqa... Yox, çox gözəl maskalanmışdı. Mələk idi, mələk cildində. Özünüz gəlirdiniz də bura, görürdünüz necə mələk idi. Elə insan deyil. O artıq o TikTok-dan mı qazanır pulu, yoxsa necə? Yox, Zaur müəllim, o qədər savadsız insandır. O TikTok-u yalandan belə özünü çəkib orada bəzənib, uklatqan, makyaj. Amma orada nə qazana bilər ki o TikTok-u? O heç nə qazana bilmir. Onu... İzləyicilər filan, indi görürlər, hər kəs bu dəqiqə indi hamı izləyir. İzləyicilərdən bir o xaş eləyin, qoy sizə gör. Dünən canlıya girdim 5 dəqiqəlik iş ərzində. Orada necə ağzına gələnlər, insanlar orada yazır ki, Ramin çıxmışdı canlı yayıma, Zaur müəllimdən xahiş elədi evladımı istəyirəm, orada vəkil də var, səndən uşağı alacaqlar. Qayıdıb sizə qarşı o qədər təhqirami sözlər danışır, yəni bu canlı yayımda danışılası sözlər deyil ki, Zaur müəllim kimdir ki, məndən uşağı ala, filan, nə bilim, onun anası kimdir ki, Zaur müəllim nəyə görə onun anasını tərif eləyir, şey eləyir, mənini, nə bilim, o canlı yayımda dilə gələsi sözlər deyil. Aydındır. Yox, sadəcə olaraq onun gizlətmək haqqı yoxdur. Hüququ da yoxdur. Çünki uşağın qanunla biz DNA test eləmişik. Bu insan qanun da mənəm, dövlət də mənəm. Heç kəs məndən uşağı ala bilməz. Bu kimə güvənir? Mən də sizə güvənirəm, Zaur müəllim. Mənim pulum da yoxdur, imkanım da yoxdur. Mən gəlmişəm, mən sizdən xahiş eləyirəm. Vəkil də var. Nəvənizi istəyirsiniz? Mən öz balamın balasını istəyirəm. Mən qoyum və onu analıq hüququndan məhrum elətdirəcəm 10 milyonun qabağında görsün ki, kəbinsiz uşaq dünyaya gətirməyin aqibəti, son aqibəti budur. Onda qanunla ona atalıq verilməlidir. Vermişəm. Vermişəm. Veribdir, bəli. Atalıq da vermişsən, bəli, sən? Bəli, atalıq da vermişsən. Hətta kəbin də kəstirmişdiniz siz. Bəli, kəbin olubdu, sonra ayrılıb. Yox, dövlət nikahı olubdu. Dövlət nikahına girmişdilər. Bəli, asan xidmətdə zaksları olubdu. Boşanma oldu. Bəli, bəli. Məhkəmədə nə deyildi? Məhkəmə olmuyor, biz asan xidmətdə öz razılığımızda. Uşaq olmadığına görə uşaq olmayan vaxtı boşanıblar. A, deməli nikahdan sonra uşaq olubdu. Deməli boşanandan sonra uşağınız olubdu. Yəni bu 4 il ərzində olan haqq hesablar, 4 il ərzində olan bu oyunlar. Yəni ki, bu nigah da həmin o uşaqdan əvvəl olub, nigah ayrılıblar. Nigahdan əvvəl olanlar. Bəli, uşaq nigahdan sonra olub. Nigahdan sonra olubdur. İndi o qanuni hesab olunurmu, yoxsa yox? Bilmirəm, o uşaq yəni. Mən atalıq dedilər, asan xidmət dedilər, yaxınlaşıb atalıq verməlisən, mən özüm. Aha, vermirsən onu. Bəli, özüm yaxınlaşdım, qol çəkdim, verdim mən. Nə yaxşıdır, atalığı da verdin, evdə aldın, verdin, hər şey elədin. Olsun, Zaur müəllim. Eləmişəm, mən heç sən lazım deyil, valla heç sən lazım deyil. Mən görsəm, bir uşaq ağlayır, mən uşağı götürüb aparıb evimdə saxlayaram. Amma əslində bu çox doğru bir addım atmışsan. Sən yəni bir kişi kimi həqiqətən yaxşı addım atmışsan. Çünki adamlar var ki, elə salır küçələrə, heç deyir ki, bilirsən nə var, uşağını da götür, çıx get burdan. Amma sən ev alıb verir, sən özü onun adını almışsan. Bəli, bəli, almışsan. 4 il Ramin ona çörək verib, saxlayıb, böyülüb. Ən bahalı uşaq yeməkləri alıb yedizdirib, ən bahalı. Bax, mənim uşağım 4 il uşağı saxlayıbdır və mən bunu yerdə qoymaram. Və belə qadından da mən uşağı sona qədər qoymam. Mən sizə deyib, sizi gəlin. Siz deyib, yəni ki, sizdən istəyirəm. Hər şey, mən o gün olsun ki, mən nəvəmin əlindən buradan tutum, çıxım, gedim. Mən işdən necə zalib gəlmişəm bu vəziyyətdə, mən özünüzdə, sizin işçilər hamı gördü ki, mən orada dəyişdim paltarımı, işdən icazə alıb gəlmişəm mən ki, mən
çatım verilişə, mənim sözümü verilişdə deyil. Aydındır. Günay, biz səni eşitmək istəyirik, görmək istəyirik, nə baş verir, niyə övladı, indi 3 uşağı qucağında qaçırdırsan, ora, bura, niyə? Bax, nədir səbəb? Hal-hazırda sənin evin də var. Nədir qorxun? Ramin sənə pislik eləyə biləcək insan olsaydı, Ramin niyə sənə ev alırdı? Yəni, bu suallara bizdən bir cavab ver, xayiş edirəm səndən. Mən istəyirəm ki, sən danışasan. Bir sözünü deyəsən. Bax, indiki biz səni gözləyirik, qarşı tərəf olaraq səndən xəbər gözləyirik. Bu uşaqların həyatları ilə nə sənin, nə Raminin, nə qeyri-Raminin heç kimin oynamaq ixtiyarı yoxdur. Bəli. Futbol topu kimi, bugün mən aparacam, qaçırdacam, gizlədəcəm, sabah sən qaçırdıb aparıb gizlədəcəksən, belə olmaz. Yəni, bir ortaq məxrəcə gələ biləcəyiniz bir məqam varsa, gəlin. Və biz səndən cavab gözləyirik. Günay, haradasansa, səsimizə səs ver. Günay bir dəfə gəlmişdi bura, başqa bir məsələ ilə bağlı. Lətifə xanımın qızı ilə gəlmişdi bura. Və elə Günay bura çatanda sən zəng elədin və başladın qışqırmağa. Yox, canlıya qoşuldu. Orada gördüm ki, ATV-dədir, mənə xəbər elədi. Hə, o TikTok-da canlıya qoşulmuşdu. Bəli, kimsə gördü orada. Canlıya girmişdi, TikTok-da canlıya girmişdi. Bəli, burada girmişdi. Mən... Ha, sən oradan gördün, zəng vurdun. Yox, mənə görüb deyib. Dedilər ki, ATV-dədir. Yəqin sənə şeyə görə gedib, dedim, baxdım. Yox, yox, o başqa məsələ ilə bağlı, biz heç ağlımıza gətirməzdik ki, Günay, Lətfənin qızının yanına gələ. Sonra Tərəmi xanım başa saldı mənə ki, bizim xəbərimiz yox idi onun gəldiyini. Zahar müəllim, indi keçib maşinikliyin başqa yoluna da, pul qazanmaq yoluna. İndi Ramindən belə istifadə elədi, indi keçibdir. Dələduzluğun başqa variantlarına. Siz nəvənizi istəyirsiniz? Kimsə, bəli, mən nəvəmi istəyirəm. Yəni, mən bu məqamda istəyirəm ki, indi Günayla bağlanacaq. Mən elə bir qadınla o uşağı qoymaram sona qədər yaşasın. O uşağın aqibəti son aqibəti küçə uşağı olacaq. Aydındır. Amma bu arada istəyirəm ki, Rahilə xanım, bilim sizə deyim ki, deməli, indi biz Nigar xanımla əlaqə saxladıq. Nigar xanım deyir ki, Günay 3-4 aydır ki, uşaqlar burada qaldılar. Hər üç uşağın üçü də. Ümid uşaq evində. Ay yarımdakı üçünü də gəlib götürüb. Yox, birini götürüb, Zahar müəllim. İkisi yox, Nigar xanım bizə yalan deməz. Yəni, o zaman hardadır, hansı qapılardadır? O qapı sənin, bu qapı mənim. Yəni, niyə gəzir? O uşaqlar yazıq deyilmi, Zahar müəllim? Yazıq da o uşaqlar. Valla, özü də 5 aydır işləmir. Ramindən qaçıb gizlənir 5 aydır, 5 aydır da işləmir. Bəs nə ilə maraqlıdır? Valla, mən 5 gün işləməsəm, acından ölərəm. Necə saxlayır 3 uşaq o 5? Mənim, bizim evdə 3 nəfər işləyir, Rauf dünən çıxıb işdən, Martın birindən çıxıb deyir işdən. Biz üçümüz də işləyirik, biz gücünü bağlı ilə dolanırıq. Üçümüz də normal maaş alırıq. Bu necə saxlayır? İşləməyən adam 3 uşağı necə saxlayır? Heç aliment də istəmir səndən, Ramin. Üstə gəl, üstə gəl. Üstə gəl, Zahur müəllim. Aliment istəmir, yox. Üstə gəl, üstə gəl. Bu adam kiraya qalır. Ramin aldığı evdə yaşamır. Üç uşağı saxlayır, o evdə də yaşamır. O evdə yaşamır. Amma o evi sata bilər də, Günay. Sata bilər, bəli, öz adına olan bir şeylər. Öz şəxsi mülkiyyətidir, sata bilər. Yəni, bu evi sənətlə onun adına səlbəttə sata bilər. Yəni, siz ondan ev iddiasında deyilsiniz də, uşaq iddiasında. Mənə lazım deyilim. Mən uşağı istəyirəm, vəssalam. Mən yazığım gəlir o uşağı. O uşaq sabahları küçələrdə dilənəcək, o maşından, bu maşından, bilmirəm, o uşaq məktəbə gedəcək, getməyəcək. Uşağın atası olan uşaq niyə uşaq evinə olmalıdır? Uşaq evində niyə böyüməlidir? Nəyə görə, Aizar müəllim? Uşaq sonra düzəlməyəcək. Mən bunu, bax, görsünüzmü, hələ də o travma qalır uşaqda. Allah haqqı qalır. İkisində də qalır, birində yox. Onları tək böyütmüşəm. Baxırlar, cama məktəbə gedir, niyə mənim atam da bir dəfə də, həmişə anam gəlib aparmalıdır, bir dəfə də ata aparsın. O uşaqda psixoloji travma qalır, o uşaqda. O uşaq dərsi yaxşı oxuya bilmir, fikri başqa şeylərdə olur. Uşaq, yəni, necə deyim, alınmır, heç cürə olmur. Hələ bu insan gündə bir maşında, gündə bir restoranda, gündə bir kafedə bu uşaq necə tərbiyə alacaqdır? Günay, biz səni gözləyirik. Günay, mən inanıram ki, səsimizə səs verəcəksən. Çünki biz burada heç kimə pis olmamışıq. Heç kimə. Heç kim burada deyə bilməz ki, bu komandada biz kiməsə burada pis olmuşuq. Biz səni də gözləyirik. Yəni, haqqın var, şərait yaradırıq. Gəl, sözünü de. Niyə görə uşaqlar hər dəfə uşaq evinə gedir? Nəyə görə uşaqlar? Saxlaya bilmirsənsə, niyə atadan da ayrılırsan? Bəs Ramindən niyə ayrıldın? Çünki sən onun uğrunda mübarizə aparırdın. Hər şey yaxşı idi. O səni, anasını atdı, səni tutdu. Bu boyda milyonların qarşısında, o boyda qadının üstündən xət çəkdi və dedi ki, mən uşağımı və sevdiyim qadını tuturam və əl-ələ tutdunuz, studiyadan çıxdınız, getdiniz.
Yani ne baş verir Günay? Niye göre bu şeyler sonuna kadar devam etmiyor? Müəllim, canlıya girip TikTok'ta deyir ki, ben uşağı onlara veririm. Yani ki, saxlamır, bu uşağı da istemir, balacanı da istemir. Deyir ki, ben uşağı, cemaat deyir ki, sen uşağın ixtiyarın yoxdur atadan gizletmeye de. O versə dövlətə, dövlətlə qanundan uşaq atada da olmalıdır. Deyir ki, ben uşağı onlara veririm. O uşağı bilirim ki, mənə göstermeyecekler. Niye göstermişsiniz ki? Göstermezsiniz. Göstermerem, hayır. Göstermerem. Onda düz deyib de, göstermez. Deysin de koy. Göstermerem. Ben istemerem ki o uşağın anası, o uşaq bilsin ki anası kimdir. Ben istemerem. Ama o uşağı dünyaya getiren bir kadın var da. Yani o, da var. Yox Zaru müəllim. Yox. Ama yani, gün yer kürəsi bilir ki o necə qadındır. Ama yani bu sözünüzə bir fikir bildirmek istedim. Bu şekilde davranmak da artık xanım bilir ki siz uşağı ona göstermeyeceksiniz. Belki de en büyük qanun var, dövlət var, qanun var. Anlayıram. Bir saniye icazı verin, bir saniye icazı verin, fikrimi bildirin. Ben sizi dinledim. Tamam, bioloji anası olabilir ama onun vaxtı vaxtında görmək haqqı da var. Tamam, qanun var, qayda var ama qanun qayda da buna icazı bilmirəm. Günara xanım. Günara xanım. Bir keçen dəfə də sizin logosu klinikasında bir nəfər psixoloq əyləşmişdi. Hələ bu 2 il bundan qabaqki verilişdə. O bizi qınadı ki siz nəyə görə o günahın üstünə o qədər gedirsiniz? O anadır, onun analıq hüququ var. Siz onu o qədər aşağılaya bilməzsiniz falan nə bilim nə. Bax həmin söz mən gəlmişəm burada deməyə ki, bəli analıq hüququ var. Girin TikTok'a görün bir ana evladı atıb orada geyinib, keçinib belə özünü çəkir başdan ayağa, kimə göstərir, kimə tamam. Nümayiş elətdirir. Mən sizi başa düşürəm. Bu uşağı nəyinə saxlayır? Belə anada mən qoyaram mı uşaq qalsın? Qalsın. Bu da analıq hüququ. Bu da analıq hüququ uşağı dünyaya gətirmək deyil. Uşağı böyüdüb, əməlli başda tərbiyə verib, məktəbə göndərib, təhsil verib, uşağı evində, uşaq evində yox e. Bax, uşaq evində yox, uşaq öz evində saxlayıb böyütməlidir. Mən sizi heç bir şey öz əlinin qabarlarınla işləyib saxlayıb böyütməlidir. Onda ona ana deyərlər. Yoxsa ki, uşağı dünyaya, 3 dənə uşaq dünyaya gətirib, o uşaq evində, bu uşaq evində, elə uşağı mı saxlayarlar? Bu şəkildə çıxışları eşidən Günay zaten uşağı verəcəyi varsa da verməyəcəyi, nə də bura gəlməyəcəyi. O kimdir ki verməsin? Qanunla alacağım onlar. Qanunla alacağım. Bu məhkəmə salonu deyil. Biz nə Günayı günahlandırmaq üçün oturmamışıq. Mən heç kəsi günahlandırmıram. Sadəcə hər iki tərəfə müəyyən qədər haqq verərək danışmaq lazımdır. Axı dünyaya gətirən bir ana var burada. Dünyaya gətirən ananın məqsədi ev almaq idi Günara xanım. Mənim uşağım var idi. O dedi ki, mənim uşağım var. Mənim uşağıma ev alacaqsınız. Biz küçədə qalarız. Biz nə vaxta gedəcəyik? Aydındır. Biz Günayı ama en azı Günayı biz gözləyək. Gəlsin, fikirlərini desin, balasıyla da bağlı gəlsin. En azı qoy sözünü de burada söyləsin. Bəlkə bir ortaq məxrəcə gələcəyik. Yəni ki bəlkə o da fikir. Hansı məxrəcə Zaur müəllim? Orada şər böhtan atır ki, Ramin mənə xəyanət eləyib. Nə bilim nə, sübutlar gətirsin Ramin. Ramin 5 aydır tək yaşayır, xəyanət eləsin də, indi də getsin başqa maşınla altında. Ramin getsin kimlərlənsə başqa. Sən maşının pulunu ödədin, qutardın onu. Hələ bir ilim qaldı, 2 ildir ödəyirəm, hələ 2 ildir. Hələ 2 ildir cırmaqlaşa. 2 ildir iməhliyə, hələ iməhliyirəm o yolda, Allah köməyiniz olsun, biz davam eləyəcəyik ama.